İsmailovo rayonunun Zeyvə kənd yolunu sel aparıb. 400-ə yaxın ailə yolsuz qalıb. Yolsuz qalan kənd sakinləri kanalımıza müraciət edərək köməkliyi istəyiblər. Bölgə müxbirimiz Rafiq Həsənov ərazidə olub sakinlərlə görüşüb. Söhbət zamanı məlum olub ki, İsmailovo rayonunun Zeyvə kənd ərazisindən axan Basqal çayı kəndi iki hissəyə ayırıb. İsmailovo rayonundan Zeyvə gedən yol örtüyü asfaltlanıb. Lakin Zeyvə kəndində sakinlər yol baxımından əziyyət çəkir. Kənd sakinlərinin sözlərinə görə Basqal çayı üzərində körpünün olmaması çayın o tərəfində yaşayan sakinləri pis vəziyyətdə qoyub. Məktəbdə oxuyan şagirdlər çayda suyun çox olması səbəbindən dərsə gedə bilmir. Məktəbə gedə bilməyən şagirdlər də dərsdən geri qalır. 47 dənə qıxırda boyunca heyvanın bax bu çay aparıbdı. İndi burada su yoxdur. Yağış yağdı, dağ çaydı. Sel elə gəlir ki, bunun qabağında durmaq mümkün deyil. Sizdən bir xahiş edirik. Köməkli göstərəsiniz, bizə də burada bir yüngül körpə açsınlar ki, heç olmasa özümüzü müdafiə edə bilərik bir lazım olan vaxtında. Mənim iki uşağım var, məktəbə gedib gəlməkdə çətinlik çəkirlər qar, yağışda. Xahiş edirəm, bir tələbimiz odur ki, bir körpü qoyardılar. İsmailovo rayon icra hakimiyyətinə bildirildi ki, məsələ ilə bağlı rayon rəhbərliyinin məlumatı var. Rayon rəhbəri də məsələ ilə bağlı aidiyyatı orqanlara müraciət edib. İnanırıq ki, yaxın müddətdə bu məsələ öz həllini tapacaq. Rafiq Həsənov, İlçin Məlikov, İlgiz Abdurrahmanlı, Dünya TV.